Bir tane tezbala tapmalı olduğumuz şeyin ne olduğunu hiç bilmiyorum. Narsa. Ha şeydi de atar tapırdık kapını açmaydık diye sen düzdü mü? Tamam biz de yavaş yavaş kapını şeydi. Görüntü desen bizim sesimize geldi. Biz o kadar danıştık ki oyunda. Bize eşit geldi. Mesela sen ha. O sese geldi. Yaratık. Eşitirindim hani. Yaratık. Eşitirindim sen. Ay arkamda da. Ne oldu? Kapı taptı. Tamam kapını aç. Yaratık gel. Asa bir sana. Kapı ne taptı? Aç kapını. Sen de. Açsın sesam. Açsın sesam. Göz şey. benim emanetim var gözde. Gözde ben emin. Dedi daha onu atsın bura. Aa onu atsın. Gözde yok benim bacım ben de şimdi atsın. Ya ya ya. Bir de fikir mi biraz bağladım kapı. Tamam okey. Bak 3 tane daha yazılır. Mesela al telefon üstünde de. Sen ay daha kontrol yok dedi vız battı. Mesela sen WhatsApp'tan yazarsan. Davay muah. Git. Şimdi yaxşı davay. Ne oldu ne oldu? Amerika'da saf yere gidiyorum. Sıkmaz sokak, sıkmaz sokak. Cebi yerde gidiyor. Gözde. Oynadı Escape the Backrooms tuşa. Maylara gittin. Bir şey görsün doğruya mı çıktın sen? Ne oluyor? Ay çıkmaz, relax. Şu anda kalkmırık biz. Biz bir yerde... Ay! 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 Kaç! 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 Ölmezsen, ölmezsen kaç! Ne oldu, ne oldu? Ne oldu? Mestre gelir! Tam da gelir! Tam da gelir! Gözde gözde gözde. Gagandıktı, gagandıktı. Aç tam iyiyiz bak. Çef hele. Boğla bu cüne kadar tutan hele. Almıyor. Kaç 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 kaç. Ne oldu? Dayan. Ana ne yaşıyorsan orada diyor. Salama kapağım dedi. Gitti. Oğlu. Orada onu sesti. Ay şeydi bu sarı paltar var ya sen üstündeki. Ondan ha. Şeydi bir tane var. Niye? Buladın? Bakın, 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 sen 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 bakın, ayda, ıhlaksın, her yerde batırı, tamam, tamam, paltırına ben de batırmışam. Aha, aha, yola, buralarda bir yerdeydik, geçe, geçe. Buralarda oldu, buralarda oldu. Buralarda, ne oldu, ayy, zana var, götür tahttan, tahttan götür, gözde o birinden ben götürürüm, asar ben götürürüm gözde. Tamam, fıyla götürdü, tamam. Götürdü, eyvah. Götürəcəm, siyo. Götürəcəm. Siz əslində bunda 2 dənə lazımdır. Xüsus doldurdum. Əyala. Mən qalxım tez bozaq dənə onu götürək. Bir dənə də lazımdır. Lənkərandan salamlar. Aleykum salam. Orada. Əçər tapdım, əçər. Neysən? Gəl, deyiblər ki, şey, pləkənin altından keçmək uğursuzluq gətirir. Gəl. Bax, oğlan axtarıram ki, qaranlığa girsin. Oğlan axtarıram ki, girsin ora. Uşaqlar, Mayr yaxşı iynəmək qabiliyyəti var uşaqlar. Həqiqətən yəni gedir tapırda. Ay, deyil burda. Gördün, bu uşaq, sən. İtdən fə, şey, ürəkdir da bu uşaq, aç rəy. Tamam, hadi, nasılsan, hadi, kez. Ay, neyəsə, ay, ya çoğma, çoğma, 1400 nəfər adam baxıyor. Salam, bilet bizə təqdim edin zəhmət olmasan. Buyurun, buyurun, buyurun. Baxın, pax. Bax. Birin... Di esportçular eləməlidir buna. İndi bax, bax, bax. Keçişə bax, keçişə bax. Allah. Ay Allah. Gözdə mən keçəcəm. Qaqanlıqdır. Dəd dəd. Ay! Əmə. Ay çox sıxıldım. Yəqin ki bura. Oy! Eşidirsən? Gəlsəsən. Bir də sehrli kod, sehrli kod deyən deyən. 3163. Ya ya ya. Ay, gözdə. Gözdə. Deyən, deyən, deyən. Yax. Onun bacalanı burdadır, çəkin. Oranı aç, məsələ halal olsun, özüm ölüm. Biz də o yanda fırlanırıq. Sən qutayanda deyərsən, yaxşı. Yaxşı. Nə oldu, nə oldu? Belə də. Okey, biz qapıları açsaq bir də tez. Deyə, tartır, tartır, gəl, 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 gəl. Qırmızı, köy, qırmızı, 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 köy, qırmızı, qırmızı, get, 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 gəl, maşın rənglərinə görədə, gəl. Mən sən bu nədə, oğ? Qırmızı, köy, qırmızı, qırmızı. Ooo, Lamborghini deyə, görmür, sən Chevrolet-qunə gəlir. Gedox, gedox, mən maşın qayırmağı bitirmişəm, gözlə. Oooo, sən necəsən burada, dəlidir ya. Qorxan, necə olsun, biraz realist olsun. Sən, hadi, hadi, hadi. Qırmızı, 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 mavi. Yaxşı da. Gəl, şəxsiyyətifi göstərirə gir, hadi. Bən oraya girməm. Sən bura girəcəksən də hələ bir münyə... Niyərə, niyən əvvəz deriyəcəksən, sən gəl bura. Əvrəylo, qoxma. Ayət, ayət! Çövə eləyin! Düyməyə bas, düyməyə bas, bas yedirəm. Çövə eləyin, qaldır burda, çövə eləyin. Ay, narahat alın, narahat alın. Ay, Allah, qaldır burda. Sən yanında, mən alın. Ay, qoxmadan al! Ay, ay, yaxşı. Ay, Allah, heç nədə bilirəm,
vurmamışım. Elimi vurmamışım. Düşman adam da bu. Adamı tutturarsan elimi vurmamışım. Ay yavşu. Buradayım. Bakın bakın. Bakın. Ne yazık? Göster. Ne? Şey. Oy bir de moy. Şey yazık. Zahmet edeyim canım. Hadi zahmet edeyim. Ben zahmet edeyim. Ne saxtardım? Ne kapılan sınır birini? Baxa. Sok, mok. Ha. Aa fener fener. Fener birini ben taptım. Ne fener taptım. Appala qəşə əsas fənərdir. Bir dənə də buradan sok tapdım. Tamam. Gəlsən hamısını bir-bir yavaş-yavaş aç. Allah, nə açar tapmalıyam. Açar. Burada açar olmalıdır. Köçəsi. O açar. Nə? Tapdın açar. Tapdın? Ha. Yaxşı-yaxşı bax bir dən artıq da ola hər şey. İndidən hər şeyi araşdıraq da. Ora çıxma da. Bəlkə camaat orada çörəyi yeyir. Nə mərdim azar uşaq. Çıxma! Çıxma camaat üstə. Düş aşağı. Düş. Tam. Bax get, get, qabaqda get, qabaqda get. Bay! O de fənər. Bay! Nə oldu? Qabağıma bax. Kim gəlir? Ay, qaç. Şərəfsiz. Ay, bir daha açar burada bax. Sən baxdığın yerə kaka şey eləyəm, ay may. Bax, canavar eləcə görünürdə yoxdur. Hə, canavar. De, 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 de. Ay Allah, de. De burada, de, de, de. Sən şərdəşi yet qalar kimi yeriz. Hə, Reyla bunda ilə qaçsın. Buna bax, poncuqdur, Allah. Buna qorxanlar. Avucu. Şərşap. Bu gedim işdir. Ay, qorxulu deyil axı. Minnoş deyirsən, buna bax. Gəl, gül nəsənə qalacaq. O nədir? Nə oldu? Yox! Gəzə, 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 gəzə! Yox! Ay! Tamam, Miley kaybettik. Miley kaybettik. Ama ben Miley'siz yaşayamam. Ne var hocam bu? Ay ne var he? Şapağa yumurtasın. Sen koy bak şurada lan. Ben şiddetini dönmüyorum. Bir koy sonra da aşağıdım senden. Nizap burada da. Çok şey lan. Göş edin, göş edin. Kaşın koydum sen. Tez bozan şeyi tapak orada çatsa. Bizi görmür olsa. Hıyardı bu. Bilecek, bilecek, bilecek. Ay Miley! Kaç! Gelir! Mali kapı tap. Tez kapı. Mali gelir. Mali kapı kapı kapı. Tez as. Tez as geldi tez as. Tez as. Tez as. Ay Allah. Oyda. Oyna da escape to back rooms şu an. Oyna da tez hesap tabi. Mali. Ondan qorxan onun kimi olsun. Ya da onun kimi olmasın. Xeyir olsun. Gəlmir, gəlmir. Başqa cür olsun. Bir dəqiqə, biz hara baxmadıq? Gəlir, gəlir. Dayan, dayan. Gəlir o. Ha, gəlir, gəlir. Tez at, tez at. Qapının yerini tutsan özümə. Eşşək. Cındır, qapının yerini tutsan. Sən uçursan, neysan, xəbərin var. O nədir? Nəyimi sən sənə qaçsan? O nədir? Ay, mən qaldım. Ay, əlimi çəksən yalnız yavaşsan uçurmu? Nəsən? Dey canavar oradadır, dey canavar qabağda, dey canavar orada. Ay, canavar gəlir, tez gəl. Gəlir, gəlir, tez yeri tap, tez. Ay, qabağındadır. Ay, söyle be. Ama sen arkamda da Allah kaç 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 Mai. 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 Hadi gittin Mai. Mai. Mai yaksan Mai. Mai. Lifte gel lifte gel lifte gel. Gel lifte gel lifte. Ne oldu? Abi kasıp kavanoz lira. Ede bir tuzat işe hina salır. Cazda ben tapıram, ben tapıram. Ben yerde. Sen yorulmursan. Neda, tez kurtar özümü. Neda. Ben onu daha da çıkacağım. Ben onu daha da çıkacağım lan Cazda. Aa ne böyle? Cazda ben de onu tutacağım. Cazda çıkacağım daha da. Ay Cazda ay ne böyle? Arkandayım, arkandayım. Abi Cazda. Altını koydu. Bəli dostlar, görürsünüz, canavar Mayın dalıca çıxdı. Hamı şahid olsun. Axşama 5 dənə tumuş lazım olacaq Mayləsən. May gözdə mən axtarıram Reym gözdə. Sən qaçandan qaçmanı axtarıram, gözüm axtarır. Qapı tapacağımı sənə xəbər eləyəcəm. Ha siz qabalaşın, sən xəbər eləyəcəm, o yanda gözləyirəm. Bizim evdə də. Dəli deyə Allah qədirəm. Tapsam super, tapsam partlat. De buradı, tapdım. May tapdım. May. Mai! Haradadır? Mai, Mai, gel, gel! Mai, gel! Mai, gel! Mai! Mai, gel, gel! Taptım, gel, gel! Gel, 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 gel, gel! Tez ol, tez ol, tez ol! Tez ol, tez ol! Tez ol, tez ol! Tamam! Tamam! Ben örteceğim, ben örteceğim! Saat yanımda kalsın! Gel, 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 örteceğim ben! Git! Git, git, git! Örtüm, örtüm, örtüm lan! Yakışı sana da özveriyorum, özveriyorum, özveriyorum! Gözler üstü, üstü vururum! Gözler tişe diyeceğim. Gözler başka suyumuz yok. Gözler. Harda sen indice bir de açar yerine takar. Üç tane de ta... Neysen? Ama açtı gözü. Ben lazım olmadım. Gel. Ben daştığım yerde açtık ama. Ay daha ne kurtarmamışım buradan.
kanka biz bıktık. Eşek dedin mi? Okey. Yaklaşık taktık öyle burada. Oyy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 y
var yer burada. Hara geldi sokursan o deyim burada gel. Gel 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 tapdım. Bir dənə mən yoxlayacağam, alınmazsa sən edəcəksən, yaxşı? Atım, susam, artım. Hoppala, tamam. Əla, super, super, eləmə. Neynədin? Hə, vəsə. Buranın işıqlar, burası şeydir. Qaqan santexnik, dəb... Mai? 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 Əcəb ölçüsəydəm, gözlə. İşıqları mən bir tez boza yandırım burada, bütün kabirləri sana seçmək lazım. Aa, kapatılmadı, kapatılmadı. İndi qaqan buranın limiti, vəsiyo! Ay Allah, görürüz. Yanladık, ba! Yo, it, he, ard, yo. Yanında saxla onu. It, ard, it, he, ard, yo. Nə olur? Sen görürüm buradan. Məzələnmə, qardaşım, ba, buna cüzücü deyirlər, ba, buna cüzücü deyirlər. Bu cüzücü də adətən dayananda özünü görmək üçün bir özəlliyi olur. Ba, bu cü ilə başlayır, ü ilə bitir, cüzücü. Bir dənə deyə təkrarlar, cüzücü. De. Qoya, cüzücü, cü ilə, cüzücü. De, cüzücü. Cüz... Ayda, bir dənə malako de düzələcək, malako de. Malako. Malako. Ha, indi dənə cüzücü, cüzücü. Cüzücü deyirəm, malako de, cüzücü, cüzücü. Cüzcü. Window. Ay böyle cüzcü mayı cüzcü cüzcü. Cüzcü cü üzü cü ü. Cüzcü. Perde. Esen başına da açtısın gel ece. Buy. O açtım. Ay Allah tamam. Ha bilmem bilmem. Gel. Yo gel. Ay o gel gelebilirsin. Tamam getir getir. Davay davay. Tez ol tez ol tez ol. Tez. Tez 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 tez. Tamam. Kes, əsas yer keçdik. Bu xiyar gülən sifətdə bizə tutmasın bir dənə. Bazardan qədər diqqətli kes, yaxşı. Oya. Hayda. Tamam, tamam, may. Haradasan? Hələ. Bizə nə var etdi bu? Bir dənə qutuların içində baxaq tez boz, ha. Bir nəsə var qutuların içində. Bunun içində deyəsən enerji, ha, tamam, enerji var. Sən... Ağıllısan da, sən niyə qapını özümə bağlı? Açılmır! Allah qaçılmır! Arxasına bir şkaf qoymuşam, amma onu açılmır, gən gözlə. Efsanevi adam geldi. Gel gel gel. Ağabey bu ağabey kaçtı. Getir getir. Gel. Ben kaçtım kaçtım. Gel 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 kaç. Ben öldüm. Tez ol tez ol. Ay ben de. Ay. May. Ay. Oy son anda. Ola bu. Buna boycuk orada dayandı. Oha. Tamam yan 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 yan. Getti ye. Tan tan tan. Ay neyse. Kayın. O tarafı. He yoruldu may may. Sen üzülme. Ay. Ayda. Üç deyəndə gedirik, yaxşı. Üç deyəndə. Mən sayacam orada avtomatik, yaxşı. Üç deyəndə. Üç, getdik! Ay, qaç, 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 qaç! Vay, qaçsa səhv getdin, mal. Səhv getdin. Ay da, öldü salaq, geri zəkalı. May, qalın yerdə qalmayacaq. Ay! Şişə aşağı. Atırıq. Tapsa fənər. Mən götürəcəkdim. Ay, gəldi, qaç! Ay, qaçmasa! Gələ vermədə, gələ vermə, qaç, qaç, qaç! Qay bəni, nara atamı, nara atamı. Nə oldu? Işıq məndə olanda. Işıq tutanda gəlmir o, gəl. Bax, indi, bax, işıq tutacam gəlməyəcək, bax. Bax, arxanda qal, qal. Haradasan? Gəldi axı. Qay, qaç, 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 gəlir. Qaç, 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 qaç. Nə oldu, nə oldu? Bax, sən qabaqda da eşdirsən, nara atamı, yaxşı. Işıq tutanda gəlmir, yaxşı, sən qabaqda dayan. Mən inarsan, mən güvənirsən, bax, bir dənə onda qabaqda deyəm, mən işıq tutacam, yaxşı. O gəlmir, o dayanır. Sənin onun yerinə keçmək. Gəl, gəl, gəl. Yaxşı. Gəl qabaqda get, get qabaqda. Mən işıq tutmuşam burada. Axı, prosp sən niyə qabaqda gəl? Məndə işıq var, toqa şey olmasın. Hə, dayan narahat olma, yaxşı. Yediyəm sən. Dön. Yo. Dön. Hələ yo. Dön. Hələ yo. Buradan, buradan. Deməli burada nə edəcəkdik? Yadında saxla buranı. Ba, easy substration. Yo, sub. Nə deyirlər? Kapasit, kapasit. Ay, orada toqluq. Nə bu? Nə edəməliyəm burada? Gözlə buna aç, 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 aç. 3 dənə olmalı da. Birini tapdı, bir dənə də olmalı da, onu da tapmaq lazımdır. Burada buradaydı təqiq. Nə isə? A, kömək ilişdin, kömək elə. Çıx, çıx, çıx. Çıx arxadan tələyirəm, çıx. Davay, davay, çıxacaqsan. A, bacarasan nə? Var ki orada bir qapı, dəlisən sən. Allah, imkan et, çıxım da. Ayda, bu cində başlayalım. Tamam. Gəl, şıx tut, şıx tut. Şıx tut. Tamam, buna şıx tutanda bu gəlmir. Buna şıx tutanda bu qorxu qaçır. Qorxu qaçır. Qorx, qaç! Ay, qaç! Qaçdı, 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 tamam.
Esas kasmasıdır. Gir bura, gir bura, gir bura, gir bura, gir bura. Teleport oldu Almanya'ya. Get a Vice City. Ay! Açif lan! Açif! Açif! Ay Allah! Gene! Bura bak, bura bakmışıq. Aha. Bak, itin ayak izleri var yerdə. Bu harısı gedir. İtin ayak izleri deyil, kardeşim. Sen kesmesen buradan. Ama ben sana seyirsem, eli boş gönül. Gel, gel bir ve bir. Ay! Ay! Ay da mezelem mi? Ay yedi yedi bunu yiyiz. Emmeni de ye, tüpürüm böyle yaşa aşağı. Ah! Yemedi, parçala beni mezahir. Vay indi divara gelip yokas kaza. Aa bana da keda bura, gördün? Tamam. Ay Allah. Yerden çıktı. Oldu. Sen neredesin? Yok may! Ay da, it tutuşunu yedi. Tamam, biri de burada da, eyala. Ört! Ört! Gelmedi, xiyar şey dostum, gelebilirim. Ben bir de tez buza buranın, koşurum şala. Yalla, ikincisi hazırdı May. Bir tane kaldı ya abi, bize de ne kaldı? Ay da onu da tapsam istiyor. Tutmak var. Ay taptım. Yalla, bu da üçüncüydü şala yakın şey. Süper süper. Hayat fani ölüm anı tepki. Aaa, sen ölende tuvalete geçmiştin. Okey. Yakışır demiştin, gel. Yalla, kapında taptı. Fisiyo şala. Brandımız. Like eləməyi və eyni zamanda YouTube kanalımıza abunə olmağı unutmayın inşallah. YouTube kanalı bizə çox önəmlidir. İmkan ver danışın. Yəsə qoyun arxada danışın. Hə, YouTube kanalımıza abunə olmağı və ya videonu like eləməyi unutmayın inşallah. Yorumlarınız da çox önəmlidir. Yorumlarınızın hamısını oxuyuram inşallah. Bacardığım qədər zor şərtlər altında videomuzu reklam eləməyə çalışıram. Ha, öpürəm hamınızı. Part 2 üçün gözləmədə qalın. Maçı qaçım. Qutapacaq.